yavrum diyorsun, gelinim diyorsun, sen de bir ürün diyor. Evet, öleceğim. Hay analı sen. Fatma, onun ayıp öldüm. Olsun ayıp atma sana. Sen düz danışırsan. Az o ben beni dövdü. Ben iyi, düz evden çıktı az. Tam mısınız maz? Sen neyin çalacağım az? Sen ne gündeydin senin oğlun seni sağlattı az? Ne gündeydin sen? Ben bilirim benim o. Ama bana akıncı sözü demeyi. Bana sen akıncı sözü demeyi sen haradaydın? Sen iki ayda haradaydın? Sahinin yanında kalmadın mı sen? Ben hastaydım. Sen misin sen az? Az. Yedi ay sen çıksan orada o gün oğlum sen tam orada zelim mi ediyorsan? Sen çok şeyler bilmiyorsan. Ha? Sen oğlu zelim mi ediyorsan orada az? Neyin yiyir oğlun neyin yiyir? Seni kim sağattı? Ha rezil, ha rezil. Seni kim sağattı ayağa kaldırdı? Az. Sen yıkılmışsın, seni kim sağattı ayağa kaldırdı? Taş kaldırmayaydı, kaldırdı, pomidoru başıma vurdu. Pomidor. Hangi pomidoru başıma vurdu? Seni indi Marif Rusya'dan zeng edip seni yoldan çıkardır ki az. Sen Marif'i buraya getirsin. Marif'e de istemiyorum, hiç kime de. Ben heyecandan öleceğim. Ha? Ben heyecandan öleceğim. Sen Marif seni yoldan çıkardır, tek yalırsan panikle de istersin. Marif'in ayağına sider edin ha? Bir dakika, bir dakika. Marif'in sigaretini alakına mı verirdin o pulu? İndi gene de peki alırsan gelip sigaret alak içmeye. Bir oğlu izlerle elipsen Marif'in kabağına sen. Sen utanmısan az. Sen 12 yaşında uşak gelsin sakladın. 12 yaşında fermalarda inek sakladın. Zenoş'un fermasında taş aldı tövbe et dizdi sağa. Sonra da evlendirdin evden çıkarttın attın eşini. Marif söyledi bir avur eladı evden çıkarttı attı eşiye. Yine yıkıldın indi de ayağa kalkıpsan indi de gene de oğlunun aleyhine vurursan. Daim kızıdı, bibim kızıdı. Bibim kızıdı, dediğim yani o siz tasdikliyirsiniz de hanım. Yalan değil, bəli, vallahi yalan değil. Ben tasdikliyirim. O onun yoldaşı Alkaş'ın biriydi. Bir gün Rusya gelir kalır, 3 yıldır gelmir Rusya'dan, oralarda 2 yıl orada yatır. Gelip indi, bir 15 gün gelip de bura, bunun pensiyasını yerde pensiya alır Rusya. Kurban olursa, ben yalan danışmıram, bak anlıyorsun Allah'a kulak. Bu ev kimin adına adı? Ev kimin adına adı? Ev oğlunun adına adı. Onun adına adı, ne erinin adına. Burada ev yoktu. Yoktu ev. O evi kim tikipti? Bu kadın küçedeydi mi? 12 yaşından Zenoş'un fermasında çoban işleyipti. Bir saniye Diyan'ın Ay Hanım. Bu kadın küçelerde mi kalırdı uşağını 12 yaşında getirendi? Yok. Harada kalırdı? O meylanı daim alıptı. Daim ben alıp vermişim daim o meylanı. Bak ona göre kalmışsın küçelerde hemen o kız. Ay Hanım. Ay hanım 12 yaşında uşaq ev mi alıbdı? Bir insafla. Yok. Hoş geldin hanım. Məhləni daim onlara alıb veribdi. Bir balaca mələk tikib içində yaşayırdılar. Ay hanım. Yaşayırdılar içində. 12 yaşında uşaq ev tikən deyil. Bəstirin olmaz. Dayın da alıbsa, hər nə alıbsa bunu alıb da sənə mi alıbdı? Götürdü ev tikirdi. Bu kadın değilsen ki elə boş boşuna dayanıbdı, buna evi 12 yaşlı uşağı mı tikibdi? Bak gəlin kəsdən kəsəkdən sorun. O gəlin bunun onun neydi? Oğlu kimi görün, oğul mikrofonu... var mı hayatta? Mən benim kızıdır. Ben niye senin əleyhinə danışım? Mikrofon. Ben danışmıram onun əleyhinə. Bütün millet danışır hamısı. Onun o hərəkətini, hamı deyir çıxıb orada bizi biyabır edir. Bir qohum əqrəba, bir qardaş bazı gedib ona baxmadı. Oğlundan bir də gəlinindən başqa. Oğlum döyüsün, gəlinim döyüsün, sən də böyrün döy. Öləcəm. Dayanalı sən. Öl yerə gir daha, öl yerə gir. Anacan. Ay ana. Bu oğlun niyə atsın səni ki? Mən inanmıram ki, uşaq evindən çıxartdığın... Bilmirəm, niyə atıb da axırıncı sözümüz dalaşdı. Gəlinlə necə idin? Adətən gəlinlər axı belə ortanı qarışdırır. Gəlinlə bir qabaqlar yaxşıydı. Yaxşıydı. Qabaqlar yaxşı olur da evə gələnə qədər. Ondan sonra da nə deyim, mən elə axırıncı sözümü deyirəm ki, çıxardacağım onu evdən. Kimi? Oğlum bana axırıncı sözü deyib ki, pis söz deyib. Yo, bir dəqiqə, siz dediniz ki, oğlunu evindən çıxardacağım. Da. Niyə çıxardırsan oğlundur da, tək qadınsan? Yo, mən satacağım evi, bir gecəcəm, göz olar evlə. O ev bir dəqiqə, Elmir bəy. Hə, deyirsən ki, evi mütləq satmalısan, hə? Bəli. Ver o evi ona, çıx git yaşlılar evinə. Nə inirsən, evi satın. Yox, istəmirəm bu olsun o evdə. Gəlin.
Gelin doğul da üçü de kaynasından üçü de məni birleşti. Kaynana da. Allah bizi qor, Allah üç uşaqda, üç oğlan da mənim de. Allah'a and olsun. Mən indidən deyirəm, mənim oğlanlarımı istəyənlər bilin ki, kaynana addımını attı o kaynananın ayağını özüm mən Kur'an bilirəm necə kəsəcəm. Bəri başını elan elədim de, Ramal bəy. Siz xanımın danışıqlarını... Ya kaynananın ne işi var kızının işinde ya? Ya siz ne inirsiniz? Kaynananım da mı alıbdı bu oğlan? Mən başa düşə bilmirəm, özür istəyirəm. Kaynana ne istəyir? Kaynananın ne işi var kızının evinde? Xoşbədəm xanım. Ne işi var? Ay kişiler, ay oğlanlar, ay bəzi oğlanlar. Siz evinize gəlin gətirəndə, özünüzə həyat yoldaşı gətirəndə, o həyat yoldaşını qapıdan içəri salmadan de ki, sənin anandır mənim anam. Anana denen ki, anamın yerini... Elə deyib, indi bilirsiniz nələrdir? Mən danışıram, indi bütün media deyəcək ki, öz ailəsindən danışır. Yox, mən ailəmdən razıyam bugünkü gün. Ancaq mən bir şey deyim, çox təəssüflər olsun, bizim dönəmimizin qadınları indi yoxdur, gəlinləri yoxdur. Gələn kimi evə, birinci, öz ailələrindən əl çəkmirlər, qopmurlar, analarına bağlılar. Qaynananı da düşünürlər ki, elə bu oğlu bunlar dünyaya gətiriblər və ona da ərə gediblər. Başa, elə bilir ki, şəxsi mülkiyyətə çevirirlər. Xoş qədəm xanım, siz xahiş edirəm, çox ehtiyatla tərpənəsiniz, üç oğlanasınız. Dəhşətdir, ən güzəl ailə. Məni qorxutmadan vallahi ayıq olun, vallahi ayıq olun. Mahirə xanım, siz bəli. Xahiş edirəm, mənə məsləhətlər ver ki, mən necə olum. Mən biraz insanam, nə mənada? Mən qarşımdakı insanlara insan kimi baxıram. İnanıram, etibar edirəm. Düzdür, mən həddini biraz... Aşan adamı. Yox, mən belə yol verirəm insanlara həmişə müəyyən yerə qədər. Görəndə ki, sərhəddi keçir, alıram boğazından, atıram çöp. Yaxşı edirsiniz. Bunu belə edirsiniz. Xoş qədəm xanım. Əməlli başda. Əməlli başda, amma indi siz mənə məsləhətlər verin. Mənim üç oğlum var, qızım yox deyə gedəm evinə sığınam. Xoş qədəm xanım. Gəlin, umuduna qalmayın. Burada bəzən çıxışlar olur. Məsələn, qızı olan kimsə danışır ki, hə, sən oğlumla belə rəftar... Qızı olan ana, oğlunun və yaxud da gəlinin ona vurduğu zərbənin faizini hiss edir. Çünki qız onu üstələyir, onun qayğısını çəkir, hətta belə yanaşma. Tək bir oğul olan ana isə təsəvvürünüzə gətirin tam başqa cürdür. Gəlinlər əsasən anaya bağlı olurlar. Yenə də deyirəm. Ona görə də, vallahi mən bilmirəm, Mahirə xanım elan etdim oğlanlarımı istəyənlər sabah bugün. Evlənəcəksə, biraz qaynanalar mənimlə ehtiyatlı olsunlar. Yok. Çünki mən hamını çox sevirəm, ancaq mənim oğlumun qaynana əgər işinə qarışarsa, iki dəqiqədən bir ailədəki sorunlara mən onu da fikirləşərəm. Yəni bir dəfəlik deyərəm, get əgər o yok, qadın sənin anansı olun babası. Məsələn, mənim indiki ailəm çox gözəldi, razıyam. Amma qaynana niyə gündə gəlib girir evə? Bircə görək nə istəyib, hə anacan. Biz də özümüzdən danışdıq, ananı unutduq. Hə, anacan, danış. Mən heç nə istəyirəm, mənə axırıncı sözünü deyirdim. Gəlin özün seçmişdin. Hə, özüm almışdım. Hə, çox nahaq, özü seçəndə belə olub, almırdı. Yox. Aldın, gətirdin, oğlan səni attı, onu tutdu. Bəli, dəfələrlə nişanı qaytarmaq istədi, çox oyundan mən qoymadım. Niyə, niyə nişanı qaytarırdı, gəlində nə var idi? İstəmirəm, amma dedi, istəmirəm. Axırda mənə dedi ki, onu alsam, sənə əqarət edəcəm, mən inanmadım. Axırda da elə oldu. Mənə axırıncı sözü dedi, o mənə dedi ki, axırıncı söz deyildi. Nə dedi? Dedi ki, çıx evdə. Yox, o hər şeyi bağışlamışam. Deyə bilmirəm, bu tanı. Hə, efirdə deyiləsi deyil. Ay Allah. Anacan, indi gəlmirsən, mən sənə nə kömək edim? Gəldi, Məhrəni adına keçirdim. Necə keçirə bilərək o məhləsinin adınıza? Bilmirəm, valla mənim adım adı deyil, yoldaşımın adın adı. Yəqin yoldaşın özü ona yox, etibarnamə verib də. Yoldaşım üçüncü, dördüncü rüsətlədi, gəlmir, o qoymur, gəlmir. Oğlun qoymu? Hə, deyir, gəlmə. Ay Allah, sağ qurban olun. Çaydı. Bir saniyə, tam. Çaydı, verirdi, adına keçirir, sonra da bazen gələdi ki, bu sənin hədiyədir, hədiyədir. Bu kağızlar sənin 20 kağızlarıdır, əlindən aldım yeri.
Dedim, bunu sen, size təbrik kimi dedi. Yox, acıqla dedi. Dedim, ha, heysin, de. Çıxdım, geldim. Neyse, dedim. İndi bu iki ayda harada kalırsın? Ben iki ayda atam xəstədir. Atanız yaşayır. Yaşayır. Hani Allah yok. Ömür versin. Sağ ol. Çok xəstədir. Gəlin də baxırıq, bacım da baxırdıq. İndi geldim evə, evdə də. Qovdular yenə ki, çıx. Mən sizə salfet verdim də, onunla silə bilərsiniz. Qovmadım, mən heç nə demədim. Dedi, bəs niyə gəldin sən axtaram, anacan? Mən ayın 7-sində döydü. Aynaya da dumuzdan belə vurdu. Ayna qırılıb yerdədir. Hə, neysə də, niyə gəldin, niyə çıxdın o yerdə? Mən gəldim ki, sizə xarş edəm, o yeri onun adından çıxardın. Verin hökumətə, mən razıyam. Hökumətə verin, mən də çıxıb gedəcəm qocalar evinə. Çay keçirim adına. Xoşqadam xanım. Olar mı mən bir kəlmə söz deyim? Bu hadisə bilirsiniz, mənim yadıma hansı hadisəni saldı. Bir yaşlı qadın gəlmişdi bura. Yadınızdadır, Bilgeys idi adı səhvləməmsə. Orada da elə mən o qadına birinci etirazımı, iradımı bildirdim və sonra da nəticədə bəlli oldu ki, onun dediklərinin heç bir əsası yox imiş. Mən istəyirəm ki, bu qadının oğlu gəlsin, danışsın, çünki onun yani deyirsən ki, qadınımız yalan mı deyir ana? Onun danışdıqları adekvat deyil. Yox, niyə Bilgeys xanım da gələndə danışırdı, yaşlı qadın idi. Hamı da mərhəmət hissi yaransa da, amma nəticədə bəlli oldu ki, sizdə mərhəmət hissi yaranmadı mı? Mənim ümumiyyətlə həmişə yaşlı qadın, yaşlı insan əziyyət çəkəndə mərhəmət hissi yaranır məndə. Amma səmimi deyirəm, bu xanıma yaranmadı mı sonra? Məndə ona qarşı mərhəmət hissi yarandı, amma birinci növbədə onun ömrü boyu atdığı xətalarına görə. 16 yaşında özü könüllü qoşulub qaçıb ailə qurub. Sonra uşağını nə tər olub ailəsi ora getmirəm, yoldaşı gedib Rusiyaya, uşağını atıbdı. 10 yaşında uşaqlar evinə və bu xanım 2 ildən sonra gedib o uşağı götürüb. 2 il, 2 il o uşaq kimsəsizlər evində qalıbdı. Öz oğlunu 2 il uşaqlar evindən götürüb. Nənəsi xəbər eləyəndən sonra, o 2 ildən sonra gedib götürüb. Əlbəttə ki, o 2 il o uşaq uşaqlar evində qalıbdısa, təbii ki, onun da anaya qarşı müəyyən o psixoloji bağlarında zədələnibdir. Və sonra da xanım istəmiyibdi, gətirmişəm, mən istəmiyibdi. Niyə? Əskər yola salmışam, nə bilim, heç vaxtı mən istəmiyibdi. Bax, o səbəb nədir? Demədim mi ki, ay oğul, toyunu elədim, sənə bu cür bir şey niyə istəmiyib? Mən istəmiyibdi, mən heç vaxtı istəmiyibdi. Bilirsiniz niyə istəmiyib, xanım? Ona görə ki, adi gülü əkirsiz, siz ona sevgi verməsəz, qulluq eləməsəz, o sizə o sevgini qaytarıb çiçək açmayacaq. Evladdan da yaşlı vaxtımızda sevgi görməyimiz üçün vaxtında ona biz sevgi əkməliyik, ona o qayğını göstərməliyik mütləq şəkildə. Uşaqkən, özür istəyirəm, uşaqkən o sizin ana nəfəsimizi, siz sizə bala nəfəsini duymalıydınız. Bəli. Sevgi oradan başlayır. Bəli, bəli, düzdür. Əgər o yoxdursa, siz o uşaqdan bugün heç nə tələb eləyə bilməzsiniz. Tələb eləyə bilməzsiniz. Mənim uşağım bronkiyalinə asma oldu. Qaçın banitsasında 2 il gecə gündüz mən onunla yatdım. Dedilər, qoy, tapşı dedim, mən uşağımı tək qoyub. Gecə və gündüz mən onun yanında qaldım. Qalan uşaqları da həkim ola-ola gündə yanımızda. Nə danışırsınız siz? Siz ana kimi ana olmamışsınız. Adınız necə oldu? Sona. Sona xanım. Sona xanım. Bu hadisəni danışdınız, amma həyat yoldaşınızdan bir cümlə dediniz. Dediniz ki, Rusiyadadır, da? Onu da qoymurlar. Bir dənə mənə deyil... İkinci həyat yoldaşıdır o. Bəli, ikinci... İkinci həyat yoldaşı. Birincisi hanı bu uşağın atası? Elə ona gəlmək istəyirəm mən. Öldürüblər. Kim öldürüb? Bilmədim, o vaxt aparmıyor. İndi sona xanım, bir dəqiqə... Bir dəqiqə, Diyanım, bir dəqiqə, Ramil bəy. O vaxtındaydım, mən yalandan ne deyim, öldürüblər, onunla da qutarıb gedim, 30 ildi, mən ailə qurmuşam. Neçə yaşın var idi onu öldürəndə? 20. Yəni 16, 4 il sonra, evliliyinizdən 4 il sonra mı öldürdülər? Hə. Uşaq var idi da onda, bərabər yaşayırdınız. Yox, heç getdi, biri qaldı, çıxdı ömür boyu. Rusiyaya getdi, Rusiyada mı öldürdülər onu? Bəs bunun atası, anası, onlar və o kişinin də? Nə bilim,
bilmədim. Tamam. Necə yəni bilmədin? Onlar başqa rayondaydı, mən başqa. Yox, hey, qaynanan qaynatan sizi bir gəlin kimi qəbul etmişdi mi? Hə, etmişdi. O nəvələri ilə maraqlanmadılar mı? Nimətlə? Yox da, oğlunla da, Nimətlə. Oğul, Nimətlə hər maraqlanıb saxlayırdılar. Yaxşı, 4 yaşı vardı uşağının. 4 yaşlı uşaq sonradan necə oldu ki, uşaq evinə gedəsi oldu? 4 yaşlı dışında yox. 8 yaşdan sonra çıxdı, Rusiyadan göndərdi, bəri Rusiyaya aparmış. Kim göndərdi? Atası aparmış. Hansı atası? Birinci yoldaşım. Birinci yoldaşım uşağın 4 yaşında öləndə, olanda öldü axı? Yox, yox. Siz Hoşqadam böyle... xanım, məsələ burada bir dəqiqə istəyirəm. Bir dəqiqə, xayiş edirəm, bir saniyə. Ramil bəy, bir dəqiqə araşdırım. Xanım, sizin birinci həyat yoldaşınız uşağımın 4 il bərabər yaşadıqdan sonra öldü deyirsiniz. Uşağının neçə yaşı var idi onda? Onda bilmədim, neçənci il olub. Hər neysə, uşağı kim qoydu uşaq evinə? Nənəsi, bibisi. Bəs deyirsən ki, mənim qaynanam, qaynatam başqa kənddə yaşayırdı, heç mənim xəbərim yox idi. Mən hamısını bilirdim, gedib gələrdim o vaxtda. Nətər oldu ki, sizin uşağınıza nənə baxıb? Onun atası demişdi ki, apar ver nənəsinə, o yanından gətirdi adamda. Ay xanım, ölmüşdü. Sana xanım açıq danış da. Bu xanımın qurban danışıqları sənə. Hamısı bir-birinə zidd. Və üstə gələk bu günlərin Elmir bəy, Elmir çox üzr istəyirəm. O gəlini də siz özünüz almışsınız. Elmir bəy, Elmir bəy üzr istəyirəm. Mən ona görə sizin həyat yoldaşınızdan sual verdim, ucu açılır. Xahiş edirəm. Sona xanım, uşağı ona görə apardıblar ki, onu etiraf eləyin. Düzünü deyin ki, iki səhər ailə həyatı qurmaq istəyirdim. Ona görə uşağın atası, babası, bibisi apardı. Yox, çünki yox, durduğu yerdə sənin əlindən uşağı necə aldılar? Mən həyat qurmaqdan təri yox. Ha. Mən onu atası apardı Rusiyətə. Onu oradan gətirdilər. Bircə dəqiqə zəng var, bircə dəqiqə. Biraz düzünü demək lazımdır. Sona xanım, gəlib bura ki, oğlumun, mənim evim, oğlumun əlindən alın, dövlətə verin. Uşaq evlərinə satın verin, məni də sığınacağa yerləşdirin. Oğlu Nemət, gözəl ana, siz bura gəlmisinizsə, mən sizin yanınızdayam. Əgər bir oğul sizə söylədiyiniz kimi, sizə qarşı bu qədər haqsızlığı eləyibsə, mikrofonu götür, yenə mən sizin yanınızdayam. Məni heç kim burada qınamasın, heç kim qınamasın. Mən... Nə keçmişimi nə gələ dəyimi fikirləşəcək. Mənim ancaq evimi oğlum əlimdən alıb, bana ladaraq sözlər deyil. Aydındır, aydındır. Bircə dəqiqə, xayiş edirəm, o sözləri efirdə deməyin. Ana gəlib ki, oğlum və gəlinim məni evdən qovub əziz tamaşaçılar. Əgər belədirsə, bu dünyanın sonudur. Səni dünyaya gətirən və sənə əziyyət çəkən saçlarını sənin yolunda ağardan. Bir anaya əgər sən bunu edirsənsə, yəqin ki, Allah cavabını verəcək. Ay, Ramalı bəy, necə xanım, yəni, nə danışırsın? Sonra xanım, problem yox. Övladını rəzil eləmək üçün çıxıb bu verir. Nə danışırsınız? Bu ana övlad bəli, rəzil eləyən oxşuyor. Götür də mikrofonu, ay xanım, sizi mən müdafiə edir. Xeyr, mən... İnsanlar gəlir, bura sırf şantaj xarakterli sözlər demək üçün gələnlər insanlar da var. Mən heç kimi... Hamınız indi burada, hamı düşdü bu qadının üstədə. Biriniz üstündə heç kim düşmür. Qadının üstündə düşmürük. Ay, Sona xanım, Sona xanım. Sona xanım, ay, Sona xanım. Bir dəsiniz Allah, bu üstü Həkin yərsiniz, ha bu? Ay, Sona xanım, Sona xanım. O övladı da siz tərbiyə vermişsiniz. Sənin dərdindən, sözündən belə çıxır ki, deyəni hal-hazırda səni oğlun evdən qovub və s. və ilə axıra. Mən əcəbi iddamında yaşayıram. Ay, xanım. Mən gəlim, mən paltarım yumur, yedim, mən hazırı paltarıyım. Başa düşürəm, bu övlada siz tərbiyə vermişsiniz, sizin böyütdüyünüz övladdır. Xanım, onda olanı axıra qədər danış da sizdə zəhmət olmasın. Siz olanı əvvəldən hər şeyi... Danışmırsınızsa, sonra da deyirsiniz belədir. Bəzi şeylər var ki, gizlədirsiniz. Üçdü, birazdan sonra da açılacaq üstü ki, nəyisə gizlətmirsiniz. Olanı açsın, sonra da mən açacaq. Niyə açmırsınız? Telefon zəngimiz var. Anonimliyin qorunmasını istəyir. Ana gəlibdir ki, oğlum məni, evimi, sahib olduğum evi əlimdən alıb. Anacan, o evi özün mü tikmişsən? Mikrofon. O, 30 ildir tikmişəm. Yoxdur açımla bərabər, oğlumu da 12 yaşında gətmişəm,
Yox, 12 yaşında gətirməyiniz qəhrəmanlıq deyil. Bu sizin bir ana kimi övladınıza sahib çıxmamanızdır, gözəl ana. Onu danışmayaq, ona toxunma. Ona toxunsan qəlbinizi qıraram və böyük bir günah işləmiş olaram qəlbinizi qırmaqla. Bir ana 12 yaşında uşağını gətirə bilməz. Uşaq ananın yanında böyüyür. Baba, qızı bütün qohumlar da evinə qoymur. Qalx ayağa sona. Xoş gedəm xanım, bir dəqiqə. Sonaya bak, əriyib, yox olubdu, məhv olub, o qız hər gün əriyir, hər gün o qız getdikcə gedir, yerin dibinə gedir, o qız ama balası üçün bu dəqiqə savaş verir. Apara bilmirəm, indi mənim işlərimə görə, ama onunla gedəcəyik biz, sonuna qədər orada gedəcəyik, sonuna qədər o uşaq alınacaq, bəhroz. Sən o qadına verdiyin əzab qədər sən əzabı çəkəcəksən Allah qarşısında. O ananın göz yaşları sənin arxanca gələcək, sel kimi gələcək bala, sel kimi gələcək və o qızın ahı, o qızın göz yaşları, o ananın göz yaşları. Mən inanmıram ki Allah yerdə qoyacaq, bunu qoymayacaq, amma digər tərəfdən də mən də elə onunla bərabər gələcəm arxanca. Yəni görürsünüz də ana budur. Bildiniz, uşaq məsələsinə toxunmayaq, evi deyək, mülk davasıdır burada. Deməli, siz o mülkü almaq istəyirsiniz. Bəli. Bəli. Sənədlər sizin adınıza aydı. Kimin adınadır? Yoldaşımın adını. Yoldaşın ola bilər mi ki, etibarnamə versin? Yox, yox, yox. Hanım, etibarnamə. Kovalıyıq onu qoymur. Bağlayın Efirə. Yoldaşını bir dəqiqləşdirsin də. İkinci yoldaşın. Uşaq bəs birinci yoldaşından deyil. İkinci yoldaşından. Burada her şey aydındır. Onda neyse düz demişsiniz. Heh. Ona göre deyirim. Salam, hoş gördük sizi. Alo. Hoş gördük. Çok sağ olun. Ne danışmak istiyorsunuz? Musiqinin sesini biraz alın. Hoş geldin hanım. Bağışlayayım mən, üzül istəyirəm. O, yəni, mənim adım orada vermə, mənim doğmada daim qızdır. O, nə deyil, yalan danışır. Yox, siz efirdəsiniz hal hazırda. Vermə deyirsən adımı, özündə deyirsən dayısı qızıyam. O, nə danışır, hamısı yalan danışır. Nə danışır? Mikrofon, yalan mikrofon. Danışır. Elə bir xəncər vurdunuz. Siz öz balanıza necə bəddua elədiniz? Mikrofon götür. Mənim öz balam axırıncı sözü mənə deyibdir. Bak, ona görə buradayam. Oy. Anaya nə qədər o acını yaşatsa da oğul və ya qız, bir ana övladının ölümünü istəyirsə, dəhşətdir bu. Siz mənə baxırsınız, hə? Burada övladlarının xəstəliyi olan analar olubdur ki, yerlə sürünüb insanlardan bir manat istəyibdir balanı sağaltmaq üçün. Siz nə inirsiniz, Sona xanım? Lütfən o duanızı geri götürün, Allah sizi bağışlasın. Ay xanım. Ay xanım, bir dəqiqə deyən, Fatma xanım, ay bir dəqiqə təzdən yıl görüm, təzdən, aaa. Əvvəldən analıq eləməyibdi, əvvəldən o eləməyibdi, səbəb odur. Öz də deyir, xəstə olub, gəlinlə oğul onu sağaldı. Bəli, Mahirə xanım, bəli. Mikrofon. Mənim, bu dəqiqə mən 160 manat bulalım, 20-40 manatını kreditə keçirəm. Nə olsun? Nə dəxli var? Nə olsun keçirdirsən? Adam var 10 min keçirdir uşağının yolunda. Mən oğlumdan ötəri yox, özümdən ötəri keçirdim. Hə də onda nə istəyirsən? Tim, böyle, həyədə özünüz üçün evi gördünüz mü? Xoş qədər bax, buydu ha, nəticə bax, buydu. Fatma xanım. Özü də, özü aldığı gəlindi həmin o gəlin. Heç oğlan istəmirmi? Fatma xanım, eşidirsinizmi? Eşidirəm, bəli, eşidirəm. Fatma xanım, bəs bu uşaq niyə uşaq evində olubdu? Onun özündən soruşun. Aparıb 2 yaşından tulayıbdı atasının üstünə. Atası da xəstə idi, çıxıb gedib Rusiyədə. Onu da bir dəfə gətirmişdi bura, daimin evində. Burada yola vermədilər. Bir də apardı, tuladı ora, sonra bir də qayıtdı, gəldi bura. Özü atıb, hə? Bəli, özü atıbdır, özü atıbdır. O yalan deyir, onun əlindən almayacaq, özü atıbdır. Allahın olsun, az Allahın olsun. Mənim Allahım var, bəli, düz deyirəm. Mən səni belə bilməzdim. Bircə dəqiqə, bir dəqiqə. Niyə bilmirsən ki məni, niyə bilmirsən? Çünki sən yalan danışırsan orada. Sən məni xəstə döyürsən ki, getir Rusiyədə. Az, yalan sən danışırsan. Sən oğluyun atası xəstə döyürmür Rusiyədə gedəndə. Utan az. Niyə orada yalan danışırsan, deyirsən ərimi öldürüblər. Kim öldürüb sənin əri? Sənin əri xəstə idi, getdi orada öldü. Onu da yalan dedi. Bəli, yalan dedi. Onun yoldaşı xəstə idi. Xoş qədəm xanım. Getdi orada da ona evlənmək olmaz. Sizcə mən niyə aldadırlar?
Heç gətirmədilər. Yox, mən sizə sual verirəm. Ay Fatma xanım. Yalan deyir o. Ay Fatma xanım, sizcə məni niyə aldadılar? Mənə niyə yalan deyirlər? O, mən yenə də deyirəm da, o yalan danışır hamısını. Mənə niyə yalan deyirlər? Mənim günahım nədir ay xanım? Sənin heç bir günahın yoxdur. Sən çox gözəl insansan, sənin günahın yoxdur. Bəs mənə gözəl insana yalan deyirlər. O yalan gözəl insana orada. Yaxşılıq eləyir, pislik eləyirlər. Çörək verir, çörəyi yeyib sonra siz xəncər vururlar. Yaxşı, mən neyim, onda neyim, mən dərdimi kimə söyləyim? Sənə qurban olma, Allah sana dərs verməsin heç vaxt.